Prostat vəzinin müalicəsində bir medikamentoz müalicədən danışdınız, yəni ilkin mərhələlərdə bu mümkündür dediniz. Alınmasa nə edirsiniz? Əlbəttə ki, medikament müalicədən iki cümlə deyim ki, orada hansı dərmanlarını istifadə edirik. Burada birinci növ simptomla yaxşılaşdırmaq üçün alfa blokatorlardan təyin edirik. Azərbaycanda bir çox belə dərmanlar var, adlarını çəkməyəcək, reklama girəcək. Yəni onlar simptomları yaxşılaşdırır və əlavə də yanına 5 harfli rezultat, yəni mən latınca deyirəm bu terimləri ki, reklama girməsin. Bu da ki, prostatın ölçülərinə təsir eləmək malikdir. Hər zaman təyin eləmir yolları, çünki onlara zəiflik verə bilər. Hər bitki tərkib dərmanı orada istifadə eləmək olmaz. İkincisi, gecikmiş hallarda artıq onun kimi təsiri olmur. Ancaq çox yüngül hallarda onu təsir eləyə bilər. Ona görə də xəstə bəzi özləri gedir, aptekdən alırlar. Özləri gedir, başlı özləri müalicə eləməyə, o da fəsadlara gətirir. Diqqətli olsunlar yəni mövzuda, mütləq spesialistə müraciət eləsinlər, yaxşı olardı. Müalicə eləncədir ki, bir aydan sonra yoxluyuruq xəstəni. Fayda gördü, gördü. Fayda görmədi, onda artıq xəstəyə əməliyyat təklif edirik. Fayda yəni şişin azalması? Yəni şişin azalması söhbət getmir. Siliyə getməkdə fayda gördümü, bu bir. İkincisi, silik kəsi qalıq silik qalıbsa, o azalmalıdır. Azalmırsa, o böyrəyə ziyandır artıq. Azalmırsa, demək, dərmana fayda görmür. Bir də xəstə özü rahatlamalıdır da, yəni gecə az durmalıdır, silik rahat getməlidir. Bunlar simptomlardır. Amma əlbəttə ki, bəzi hallar var ki, biz xəstəyə direkt əməliyyat təyin edirik. Yəni, məsələ nədir? Xəstə əvvəl müalicə alıb, indi fayda görmürsə, onda bəli, müalicə direkt əməliyyat təyin edirik. Xəstə heç siliyə gedə bilmir, kateter qoyulub, o zaman müalicə almır, əməliyyata girməlidir. Silik kəsim daş varsa, əməliyyata girməlidir. Artıq böyrə çaşmaz əmələ gəlib, xəstə gəlir, böyrələr artıq genişlənib, kreatin yüksəlib. Bu da artıq əməliyyatlıqdır. Kateteri qoyub, kreatini salırıq, müalicə yazıb, kreatini salırıq aşağıya, sonra müalicə alırıq. Və ya qanaxma varsa, prostat o qədər böyüyüb ki, qanaxma verir. Bu da artıq müalicəlik deyil, əməliyyatlıqdır. Yəni, bu artıq kəskin göstərişlər də əməliyyat üçün. Bundan artıq xəstənin qaçaq yeri yoxdur, müalicəlik yeri yoxdur burada. Doktor, nə soruşacağım sizdən əslində? Siz bayaq CD kisəsində daş varsa da əməliyyat edir. Yəni, həmin andadır mı prostata nəsə bir... Bəli, çünki daşın əməliyyat gəlmə səbəbi prostatdır. Nəyə görə daş əməliyyat gəlir CD kisəsində? CD rahat axmır, çöküntü əməliyyat gəlir CD kisəsində, o da yığılır, daşa çevrilir. Daşı əməliyyat eləsək, deyəlim ki, prostatdan dəyməsək, bir ildən, iki ildən sonra, bəzən altı aydan sonra gəlir, daşla yenə əməliyyat gəlir, daşla. Məcbur təzdən yenə təkrar əməliyyat eləməliyik. Ona görə xəstəyə əvvəlcə də məsləhət görür. Bax, məsləhətdir ki, əmdaş, əmprostat ikisi birlikdə əməliyyat olsun ki, bir də daş əmələ gələ bilməsin. Doktor, və təbii ki, bu da maraqlanacaq ki, əməliyyat hansı formada həyata keçirilir? Yəni, ümumi narkozla mı, yoxsa yerli keyitmə ilə, ümumiyyətlə, açıq kəsiklə mi? Prostat əməliyyatı daha çox regional anesteziya, yəni beldən iynə vururlar xalq arasında, qeyd edilir, beldən aşağı keyir, hiç hissedəmir. 90% halları belə olur. Əlbəttə ki, anesteziolog ona daha çox qərar verir, belə daha rahat olur xəstələr üçün. Əməliyyatların çoxu indi qapalı usulundan olunur. Əvvəllər çox vaxt açıq usulundan olurdu əməliyyatlar. İndi bu texnologiyada inkişaf elədikcə qapalı sulara keçmişik. İstərsə daş, istərsə də prostat, ikisi də qapalı su eləmək mümkündür. Əvvələ prostatın ölçülərinə görə baxırdı ki, hansının qapalı, hansını açıq eləyək. Məsələ, Avropa qaydlayanları deyilər ki, 90 qrama qədər qapalı ilə 90 qramdan yuxarı. Amma təcrübə və əldə olunan texnologiya imkan verir ki, məsələ, bizim klinikamızda 150, 160, hətta 170 qram qədər prostatı belə qapalı üsulundan eləyə bilirik. Ona görə xəstələr narahat olmasına və o açıq əməliyyatdan qorxurlar. Amma endoskopik əməliyyat bilinç nədir ki, xəstə əməliyyat elədik, 3 gün xəstəxanada qalır kateterindən, 3 gündən sonra kateteri çıxardıb xəstəni evə yola salırıq. Nə kəsik olur, nə bir şey olur. Yəni, ona görə o daha rahatdır xəstələr üçün. Yəni, narahat olmasınlar xəstə. Qədər də bir ağır belə, qorxulu bir əməliyyat da deyil artıq bu əməliyyat. Ümumiyyətlə, bu əməliyyat texnika inkişaf etdikcə, məhz prostat vəzinin əməliyyatı üzərində bu daha çox tədbiq olunur, bəlkə də sıx-sıx həyata keçirilən bir əməliyyat olur ki, lazerdən də necə istifadə edirsiniz bu? Lazer də var burada. Bir var əvvəl konvensional, yəni standart tur metodu var, transrektal rezeksiya, orada tok verilir, kəsilir. Bir də var lazer usulu var. Lazer usulundan da həm toxuma buxarlaşdırılır, həm də ki, digər metodu var, toxuma kəsilərək çıxarılır. Yəni, belə bir usul da olur, istifadə eləmək olur. Üstünlüyü ondandır ki, orada qanaxma daha az olur o bir yöntəmə nisbətən. Qanaxma daha az olur, amma əbəddə ki, hər ikisi effektivdir yəni.
Hər ikisində də xəstə rahat olur, hər ikisi endoskopikdir. Hər ikisində xəstə necə deyirlər, əməliyyatdan sonra da cinsi potensiyasına qovuşa bilər. Nadir hallarda, yəni deyim ki 100% demək olmaz ki, bu hamısını cinsi potensiya qorunacaq, amma insan məsələn şəkər xəstəsidirsə, çox yaşlı xəstədirsə, əlbəttə ki, onlarda cinsi potensiyadan danışa bilmərik. Amma cavan xəstələrdə problem olmur genellikdə. Doktor, burada bir şey də soruşacağım. Rehabilitasiya dövrü nə qədərdir əməliyyatdan sonra? Yəni bir narahatçılıq varsa, əməliyyat olundu, neçə gün sonra? Çox gözəl bu sual verdiniz. Əsas dönəm də elə odur, yəni rehabilitasiya dönəmi. Bu əməliyyat qapalı əməliyyat olduğu üçün çöldən bir yara olmur. Amma xəstələr elə bilər ki, hər şey yaxşıdır çöldən. Düzdür, yaxşı gedir. Amma biz tövsiyələr veririk xəstələrə. Əməliyyatdan sonra gərgin olmasınlar, ağır iş görməsinlər. Əsas da sərt yerdə oturmasınlar. Çünki yara təzədir, qanaya bilər. Xəstə gedir, gücənir, iş görür, oturur sərt yerdə, başlayır qanaxmağa. Belə bir şeylərdən. Bu qorxulu bir şey deyir, yəni o nadir hallarda olur. O da xəstə sözünüzə qulaq asmasa necə deyərlər. Onun gibi bir ay ərzində bu xəstələri tövsiyə edirik ki, bir ay ərzində onlar qoruyurlar. Bəzən 14 gün deyirik xəstəyə bağlı, bəzən bir aya deyirik. Məsələ, əsas da o xəstələrə ki, onlar qandırıcı dərmanlar istifadə edirlər. Ürək xəstəsidir, əməliyyat olub, ürəyinə stenti var. Onlar mütləq əməliyyatdan sonra qandırıcı dərmanlar istifadə eləməlidirlər. Və onlarda qanaxma meyli daha çox olur, onlara daha çox deyirik, diqqətli olsunlar. Və sonda bir sual da verəcəm sizə. Əslində, yəni bu texnika inkişaf etdikcə, bu əməliyyatlar təkmilləşdikcə, bəzi əcnəbi mütəxəssislər prostat vəzinin məhz robotik cərrahiyyə üsulu ilə çıxarılmasını tövsiyə edirlər. Bu bir nəsə bir üstünlük verirmi? Yəni, məncə bu o qədər bir qəliz bir əməliyyat deyil ki bunun üçün. Yox, robotik cərrahiyyə daha çox prostat xərçəngi olanda ki, radikal prostatektomiya, yəni prostat tamamən kapsulasını qarışıq, ətraf toxumanı qarışıq götürməyini onlar robotik cərrahiyyə edirlər. Robotik cərrahiyyədəki o etapla başlayır. Əvvəllər açıq edirlər əməliyyatı. İndi keçdi laparoskopik, indi robotik cərrahiyyə. Robotun bir üstünlüyü ondan ibarətdir ki, robotun əlləri insan əli kimi hərəkət edə bilir. Yəni insan yenə onu çöldən onu idarə edir. Amma içərdən əl hərəkətləri çox rahat olduğu üçün onun əməliyyat eləmək rahatdır. Və orada sinirləri, damarları qorumaq mümkündür. Qanaxma daha az olur. Yəni o barədə onu daha düz Azərbaycanda bizdə yoxdur robot. Amma inşallah olsa, biz də xəstələrimizə bu xidməti verə bilərik. Çox təşəkkür edirəm, doktor. Yəni, hesab edirəm ki, doktorun həm tövsiyələrinə, həm ümumiyyətlə belə bir problemi varsa, onun üçün o zaman nə etməlidir kişilərimiz bununla bağlı məsləhətlərinə qulaq astınız. Və bir daha bugünkü qonağımızı təqdim etmək istəyirəm. National Prime Hospital-ın həkim androloq-urologu Asif Cahangirovla söhbət edirdik. Sağ olun, çox yaşayın.